Hörmətli izləyicilərimiz, hər dəfə axtardığınız, hər dəfə soruşduğunuz şəxsi tikili 2 sot torpaq sahəsində 120 kvadrat, qoşa kubik, bütün şəraitləri olan 4 otaqdan ibarət ev çəkib təqdim edirəm. Bir mərtəbə, bir mərtəbə 4 otaqdır. Bilirsiniz ki, 2 mərtəbəni qızdırmaq olmur. Deməli bura mətbəxdir. Proyekti sizə göstərirəm. Bax bura, qaç qaç qaç. Bura prixojadır. Dəhlizi. Axır vaxtlar paruski olmuşam. Deməli bax qəşəng geniş dəhlizi var, 120 kvadratdır. Keçin mətbəxə. Mətbəxə keçin. Deməli bax bura hamam sanuzeli. Qazdır, sudur, işıqlı qaydasında, pitminutkası qaydasında. Kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemi. Ünvan Masazır qəsəbəsi 569 nömrəli marşrut dayanacağından 150 metr məsafədə yerləşir. 4 otaqdan ibarətdir. Otaqlar geniş, 120 kvadratdır da, 120 kvadrat. Qoşa daş, 2 sot torpaqda 10 daş kürsülü. 10 daş kürsülü. Nə az, nə çox 10 daş kürsülüdür. Ay görüm buradan çıxa bilsəm. Hə, göstərirəm sizə. Həyəti bacası qəşəng. Yay aylarında daha da ləzzət eləyir. Başmaqları geyinim ya da ayaqqabımı geyinim yaxşı. Pəncərədə raşotkaları, zəng gəlir mənə. Deməli baxın buradan sol tərəfinə keçməyə yer var. İri evdir. Üstü paket krişadır. Bax burada əlavə olaraq sanuzeli var bir dənə. Burada bulağı var. Baxın 10 daş kürsülü. Buranı qaraj da eləmək olar avtomobil. Hə, hörmətli izləyicilər. Ev sahibi darvaza qoymayıb. Niyə qoymayıb bilmirəm. Darvaza qoysanız avtomobil daxil olur. Yəni küçəsi genişdir, şərait var. Baxın belə hörmətli izləyicilər. 77 min manat torpağın çıxarışı ilə belə bir evimiz satılır. Zəng eləyin evi göstərək, sağ olun.